Akşamınız hayır dostlar. Kanalımıza hoş geldiniz. Kanalımızda kripto valüta dünyasında baş vermiş hadiseler hakkında, birjalarda dönen oyunlar ve ümumiyetle kripto valüta dünyasındaki yeni çıkmış herhangi bir platform hakkında, programlar hakkında danışırız. Bugün çok tarihi bir gün yaşayırıq. Bilirsiniz, son günlərdə Bitcoin çox aşağı düşməyə başladı. İndi bu BitMEX borsasından görürük qiymətləri. Ümumiyyətlə, qısaca belə izah edeyim. Bitcoin'ı dünyada nə qədər bizim kimi sadə insanlar sevirlərsə, kriptovalyutanın gələcəyinə inanırlarsa, o qədər də bəzi çevrələr kriptovalyutanı sevmir və öz sistemlərini yaşadaraq davam etdirmək istəyirlər. Şəxsi düşüncəm deyir ki, kriptovalyuta yaşayacaq və bizim kimi sadə insanlar bundan bəhrəsini görəcəklər. Bitcoin'in qiyməti çox aşağılığa düşdü bu 3-4 gün içində. 6500 dollardan birdən-birə 5000 dolların aşağısına 4900 dollarda gəldi. Mr. Craig kimi şəxslər var dünyada. Onlar insanlarla alaycı şəkildə mən istəsəm Bitcoin'i 1000 dollara indirərəm deyirdi. Amma yenə deyirəm, doğrudan da Bitcoin'in gələcəyinə inanan çox insan var. Ümumiyyətlə, oturub məntiqlə fikirləşəndə də mən hər hansı bir tanışma deyək ki, pul göndərməliyəm. Bu pul göndərmək üçün bankda hesab açmalıyam. Qarşı tərəfin bankda hesabı olmalıdır. Təbii ki, hesab açmaq üçün müəyyən sənədlər verilməlidir. Vaxt itkisi var, müəyyən xərclər var. Daha sonra mən vaxt ayırıb banka getməliyəm. Bankda lazım o prosedurlar qaydasını keçdikdən sonra, müəyyən bir müddətdən sonra o pul qarşı tərəfə hesabına götürüləcək. Təbii ki, burada bank öz xərcini də götürür. Hətta xarici bir ölkəyə göndərdə daha çox bilirsiniz, xərclər çıxır. Deyək ki, göndərdiyimiz valyutələr 1-2 dənə dəyişirsə, Azərbaycandan deyək ki, dollara keçir, ya rus puluna keçirsə, daha çox bu xərclər olur. Qarşıda yenə vaxt alıb banka getməlidir, oradan o göndərdiyim pulun müəyyən bir hissəsini banka verərək o pulu çəkməlidir və s. Uzun proseslərdir, həm də ki, çoxlu arada pul itkisi olur. Kripto valyutalarda isə hər şey çox sadədir. Mən öz şəxsi hesabımdan, həmin hesabda mənim telefonumda olur, qarşı tərəfə bir saniyə içində istədiyim məbləği göndərirəm və istədiyim məbləğ gəlir. Yenə deyirəm, bəzi insanlar var, doğrudan da bunun böyüməsini, inkişaf etməsi istəmirlər. Amma həqiqətən də bu gün, yəni tarixi bir gündür. Mən özüm şəxsən bir yöndən də sevindim. Bütün bu oyunları quran, dünyadakı oyunları quran insanlar türkləri yaddan çıxardıblar. Bu gün CoinVision üzvləri. Bax, görürsünüz, 100 milyon dollar bitməsə girdilər. 100 milyon dollar nə demək, dostlar? Və bunlar Bitcoin'un düşməsinin qarşısını almaq üçün addım atdılar və həqiqətən də Bitcoin'un gələcəyinə inanan insanlardır. Bax, görə bilirsiniz, 100 milyon dollar fərqli-fərqli hesablardan eyni anda daxil olur ki,
divar hörlüsün 4900 dollardan bunlar sifariş verdiler, long girdiler ve artık bu Bitcoin'in düşmesinin karşısını aldılar. Ben bu insanları qiyabi de olsa tanıyıram, tek bir şəxs deyil, müəyyən bir qrupdur, Türk qrupudur. Yəni Bitcoin'i sevən insanlardır, onun gələcəyinə inanandır. Görürsünüz, müxtəlif hesablardan eyni anda daxil olur 100 milyon dollar. Yəni tarixi bir gündür. Kriptonun, valyutanın gələcəyinə inanan insanlar hələ var. Və inanıram ki, artıq bu divarı aşa bilməzlər. Bəzi Mr. Craig kimi insanlara da bu bir yaxşı cavab olsun. Hər şey onlar istədiyi kimi olmayacaq. Uğurlar arzulayan dostlar, inanıram ki, bundan sonra Bitcoin'da və digər kriptovalutalarda yüksəlişə keçər. Hər şey bizdən asılıdır. Biz nə qədər bunun məntiqini dərk eləsək, nə qədər bunun bizə verəcəyi faydanı başa düşsək, həm özümüz gələcəkdə çox işləmiş, çox rahat olacaq, həm də bu kriptovalutalar daha da inkişaf edəcək. Söhbətimin sonunda yenə demək istəyirəm, buradakı fikirlər mənim şəxsidir. Heç kəsə hər hansı bir yatırım məsləhəti görmürəm. Yenə özünüz araşdırın. Ümumiyyətlə, internetdə dediyim kimi müxtəlif məlumatlar çox olur və bu məlumatların çoxu da səhv olur. Yəni, özünüz araşdırın, özünüz düşünün və özünüz qərar verin. Belə videoların gəlməsi istəyirsə, xahiş edirəm, kanalıma abunə olun. Uğurlar arzulayıram hamısına. Sağ olun.